Mama deyen kimidir orada? Mama böyle bak he diyor. Mama bura bak he buradadır sağ ol. Kirleri oradadır hele. Kızlar, kızlar, kızlar. Kızlar hara bakırsınız? Alo. Ya siz bize bakın. Siz bize bakın. Bize bakırsınız bize, bize, bize. Alo. Alo. Salam aleyküm. Alo. Salam aleyküm. Salam. Hara bakırdınız? Salam. Hara bakırdınız böyle bu tarafta ne var? Hara bakırdınız? Zahar Melim salam. Necesiniz? Yaxşıyam, çok sağ olun. Siz necesiniz? Yaxşı olasınız Aziz. Axır ki ağzımıza çatdıq. Sənlə danışabilirim. Çok güzel, çok şadam. Mahirə və Tahirə bacılarım. Bacımız var. Bəli. Hı-hı. Bizim bir üçüncü bacımız da var, olaq da var. Aha, doğmasınız yoksa ögeyliğiniz var? Ata birik. Ata birsiniz. Bir danışın görək bu kimdi, nəçidi, hardan, necə olub ayrı düşmüşsünüz, nələr baş veribdi? Atam əskərlikdə evlənib Dərbənddə. Hı-hı. Orada evlənib bir qızı olur Minayarında. Aha. Onu biz axtardı 2000-ci ildə tapdı. 2000-ci ildə gəldi buraya. Aha. Gəldi bir 10 gün qaldı. 2014-də kimi əlaqəmiz oldu. 2014-də əlaqəmiz tam kəsilib. 6 ildir ki əlaqəniz yoxdur. Bəli, bəli. Bəs harda yaşayırdı o? Dərbənddə yaşayırdı? Dərbənddə yaşayıb 91-ci ildə İsrailə köçüblər. Aha. Bir oğlu var. Özünün doğru iki... bir oğlu var Rüsemanda. 2000-ci il, baxın, 2000-ci ildən 2014-cü ilə qədər əlaqəniz olub bacınızla? 2002-dən 14-də kimi əlaqəmiz olub. Ondan sonra əlaqəmiz tamam kəsilib. Bəs niyə kəsildi əlaqə? Bilə bilmirik. Nömrəsinə zəng edir, zəng çatmır. Sonra biz də rayondan ünvanı dəyişdik. Mən Bakıya gəldim. Bu həmişə rayondakı damaşın telefonu zəng çağırırdı, ev telefonuna. Aha. İndi evdə də heç kəs yaşamıyor rayonda, əlaqəniz tamam kəsildi. Bəs rayona hər hansı bir məktub gəlsin, məsələn poçta və yaxud da ki hansısa bir telegram gəlsin? Heç kəsində yoxdur. Aydındır, reklamlardan sonra burada olacaq, diqqətiniz bizdə olsun, ətraflı danışacaq sizlə. Qaypa bir daha bağlanaq bacılarla, əziz bacılar, Tahirə və Mahirə bacıları. Bir bacınıza müraciət edin oradan ki, bax, ay bacı, səni yenə itirdik, hardasan, necəsən, səni gözləyirik denən. İsraildə Dimona şəhərində yaşayıb, deyilmi? Bəli, bəli. Minayə Quba qızı Abramova. Aha. Yəni, rəsmi olmadığına görə anasının soyadı ilə gedir də, belə bir. Elə deyək, hə. Anasının adı Qubadır da. Bəli, anasının adı Quba olur. Aha. Familiyası Abramova. Neçə yaşı var? Bacınızın neçə yaşı var? Bacımın 67 yaşı var belə. 67 yaşı var. 68, 67, bax belə. 67, 68. Səhhəti necə idi? Sağlamlığı, durumu, vəziyyəti, özünü necə hiss eləyirdi ümumiyyətlə? Bura gələndə pis deyildi. Elə bir şikayəti də yox idi. Neçənci il idi bura gələndə? 2002-ci ildə gəlmişdi. Amma 2002-ci ildən çox vaxt keçib də, 18 il keçib, hə? 18. Məsələn, 2014-cü ildə danışanda sizə necə deyirdi? Deyirdi, yaxşıyam? Heç, deyirdi, yaxşıyam. Həmişə papamı tapışırdı ki, atama yaxşı baxan. Nədir, atam üçün həmişə həsrətini çəkmişəm. Atanızın rəhmətə getməyindən də xəbəri yoxdur? Bilmir, xeyr. 2007-də də atam rəhmətə getdi. O, hər dəfə mənə deyir ki, atam necə də yaxşımın qulluğu eləyirsən. Bəs siz niyə aldadırdınız? Niyə demirdiniz ki, atamız rəhmətə gedib? 2007-dən 2014-də qədər 7 il adamı aldatmışsınız. Yox, deyə bilmədim də, heç cürətim. Çünki mən onu ilk dəfə biləndə tapanda, o çox pis vəziyyətə düşüb, xəstəxanaya zada düşmüşdü. İlk dəfə mən onu tapanda həyəcanından. Stresdən. Ona görə mən
Deyə bilmirdim ki, birdən yanımda da yoxam, pis vəziyyətdə zada düşər, da peşman olaram. Aha. İnşallah ki, səhhəti yaxşı olar. Əgər belə qəfil xəbərlərdən stres keçirmiş bir insansa, yəqin ki, biraz səhhətində problemləri də olub. Mən arzu eləyirəm ki, biz onu sağlam tapaq və sizə təhvil verək. İnşallah Allahın köməkliyi ilə. Və Minayə xanımı axtarırıq. Abramova Minayə Quba qızı, anasının adına deyirik. İsrailin deməli, Dimona şəhərindədir, yaşayıb. Rüstəm adlı oğlu var. Hal-hazırda şəkildə gördüyünüz sarı donda olan, qara kəmərdə olan xanım da məhz həmin xanımdır. Tanıyanlar varsa, İsraildən bizi izləyənlər çoxdur. Və indi izləyib, baxıb, görsəniz, tanısanız, xəbər eləyin. Yəni, sağlamlığı barəsində, səhhəti barəsində, yaşaması barəsində hər şeyi bizə məlumat verin. Və inanıram ki, proqramın sonuna qədər belə bir xəbəri biz alacağıq burada.